and içirik biz. Babalardan miras kalmış ulu torpağa, ağlayacak üzün nurlu hoş bir sabaha. And içirik biz. Şəhərin hər yerində üç rəngli bayrağımızı görmək mümkündür. İstər binaların pəncərələrində, istərsə avtomobillərdə, istərsə də müxtəlif obyektlərin üzərində. Qisasını yağlardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. Qisasını yağlardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. And içirik biz. Babalardan miras kalmış ulu torpağa. Ordumuzun düşmən üzərində qələbəsindən sonra hər kəs bu qürurverici qələbədən danışır və ordumuza öz dəstəklərini nümayiş etdirirlər. Şəhidlər heç vaxt olmuyor. Şəhidlər həmişə bizim qəlbimizdədir. Qarabağ inşallah alınacaq. Şəhidlərimizin qanı yerdə qalmayacaq. Allah onlara səbir versin. İnşallah Allahın köməyi ilə Qarabağda qələbə günümüzü qeyd edərik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz şəhidlərimizə fəxr edirik. Şəhid analarına da səslənərəm, şəhid atalarına, şəhid analarına həmişə başınızı dik tutun. Mən də dayısı şəhid olmuş bir vətənpərvər kimi, institut tələbəsi kimi bütün şəhidlərimizə səmimi qəlbdən rəhmət olsun deyirəm. Qəbirləri nurla dolsun. Biz hər zaman bu şəhidlə, bu millətlə bir yerdə olmağa hazırıq. Bayraqların satışında da canlanma var. Satıcıların fikirlərinə görə əgər əvvəllər günə bir bayraq satılırdısa, indi bu hal 5-6 dəfə artıb. Əhalimizdə, sakinlərimizdə bayrağa maraq daha da artmışdır. Yəni bayrağımızın satışı sürətlənmişdir. Balaca uşaqdan tutmuş, yəni orta yaşlı nəslə kimi bayrağımızla hər kəs görürsüz ki, küçələrdə bayraqla, əllərində bayraqla gəzirlər. Evlərinin pəncərələrindən bayraq asırlar, maşınların üzərində bayraqlar yerləşdiriblər. Bayraqların qiymətləri isə onların ölçülərinə görə dəyişir. Bayraqların qiyməti müxtəlifdir. Yəni ölçülərinə görə qiymətlər dəyişir. 80 qəpikdən başlayır, 80 qəpiyə, 3 manat 40 qəpiyə, 7 manat 80 qəpiyə. Yəni bayraqlarımızın satışı yüksəlmişdir. Hər kəs bayraq almağa çalışır bu dəqiqə. Hər kəs bir-birinə bayraq hədiyyə edir. Biz artıq onları öz eyvanlarımızdan asırıq ki, ümumiyyətlə şəhərdə belə deyək vətənpərvər əhval-ruhiyyəsi yaradaq və həm qürur duyursan belə şəhərdə gəzəndə, həm bir tərəfdən də ki, özündə patriot olduğumuz birliyimizi bir daha da göstəririk. Şəmstan Fikrətli, Firuz Adgözəlov, Dünya TV.